Salam olsun hidayətə tabi olanlara. Əziz müsəlmanlar, gözəl dostlar. İndi də Həcc surəsindən bir neçə ayəni oxuyun, birlikdə Allahımızı zikr edək. Rəhman və Rəhim olan Allahın adı ilə. Bilirik ki, axirətə sevdamızın, axirətə çabamızın açarı, dünyamızda, bu dünyada nicatımızın peyki Qurandır. Allahın ipinə sarılmaqla biz bütün müvəffəqiyyətləri əldə edə bilərik. Ancaq elələri vardı, indi oxuyacağım inşallah. Elələri var deyir ki, bəs niyə namaz qılanlar, məsələn İmam Hüseyin, peyğəmbərlər bu qədər əzab çəkib, yəni onlara Allah niyə kömək olmur? Allah kömək olur. Əsas olan odur ki, qəlbimiz mütmanidir və əsas olan odur ki, axirəti qazananlardan olaraq, ilk növbədə Allahın məmnuniyyətini qazananlardan olaq. İnşallah. Həcc surəsi. Bismillahirrahmanirrahim. Ey insanlar, Rəbbinizdən qorxun. Yəni Allahın əzabından qorxub pis əməllərdən çəkinmək, Allaha ibadət etmək, itaət etmək burada nəzərdə tutulur. Allahdan qorxmaq, yəni Allahın əzabından çəkinib, pis əməllərdən çəkinərək Allaha ibadət edib, ona itaət etmək. Ey insanlar, Rəbbinizdən qorxun. Həqiqətən qiyamət gününün zəlzələsi dəhşətli şeydir. Onu görəcəyiniz gün hər bir əmzikli qadın əmizdirdiyi uşağını unudar. Hər bir hamilə qadın bari həmlini yerə qoyar, yəni uşağı salar vaxtından əvvəl. İnsanları sərxoş görərsən, halbuki onlar sərxoş deyirlər. Ancaq Allahın əzabı çox şiddətlidir. Allah haqqında heç bir şey bilmədən mübahisə edən və Allaha, yəni elələri var ki, deyir Allah özünə övlad götürmüşdür. Allah haqqında heç bir şey bilmədən mübahisə edən, yəni bu səhvi, bu günahı edərək danışan və o ruhda, o amalda olan, o səhv günahlara meyilli olan, günahlarla yaşayan və Allaha asi olmuş hər bir şeytana uyan insanlar da vardır. Şeytan haqqında əzəldən belə yazılmışdır, hökm edilmişdir. Hər kəs onunla, şeytanla, yəni dostluq etsə, şeytan onu yoldan çıxarıb cəhənnəmin əzabına sürükləyər. Allah haqdır, ölüləri dirildir və o hər şeyə qadirdir. Burada 5-ci ayəni oxumadım. Yəni orada insanın yaradılırkən, yaradılışı, yəni ana bətnində, yəni bu möcüzənin, bu güc qüvvətin Allah tərəfindən olduğu tərənnüm edilir və ölü torpağa yağış yağdırıb, yağmur yağdırıb, onu torpağı, ölü torpağı hərəkətə gətirib qabardan və torpaqdan gözəl meyvələrdən, bitkilərdən bar gətirən Allahdan, yəni Allahın yaratdıqlarından söhbət edilir. Sonra 6-cı ayədə bu ona görədir ki, yəni insan yaradılışının müxtəlif mərhələləri, ölü torpağın cana gəlməsi ona görədir ki, Allah haqdır, o ölüləri dirildir və o hər şeyə qadirdir. Bu, həm də belə bir danılmaz həqiqətə inanmağımız üçündür ki, o saat, yəni qiyamət günü mütləq gələcəkdir. Ona heç kəs şübhə etməsin, ona heç bir şək şübhə yoxdur və Allah qəbirdə olanları dirildəcəkdir. Yenə biraz ara verirəm, bütün ayələri oxumuram, oxuyun 11-ci ayəni. İnsanlardan eləsi də vardır ki, Allaha şəklə ibadət edər. Əgər ona bir xeyir toxunsa,
arxain olar dini barəsində və İslamdan möhkəm yapışar. Yox, əgər ona bir bəla, müsibət üz versə, çöhrəsi dəyişər, İslamdan üz döndərib, yenə küfrə qayıdar. Yəni, ellər var, deyir ki, Allah üzümə baxmır, güya Allahdan küsürlər, küfrə qayıdırlar. Beləsi dünyanı əldən verər, axirəti də, dünyanı da əldən verər. Açıq-aşkar ziyan budur, bu. Yəni ki, Allahımız buyurur ki, yaxşı günündə ibadət elə, məni an ki, mən də sənin pis günündə anım. Mal dövlətiniz və övlad uşağınız sizi Allahın zikrindən yayındırmasın deyə Allahımız buyurur. Çox ayələr, yəni açıqlayanı çoxdur bu ayənin, 11-ci ayənin. İnsanlardan eləsi vardır ki, Allaha şəklə ibadət edər. Əgər ona, indi açılır, əgər ona bir xeyir toxunsa, dini barəsində arxain olar, İslamdan möhkəm yapışar. Yox, əgər ona bir bəla, müsibət üz versə, çöhrəsi dəyişər, İslamdan üz döndərib, yenə küfrə qayıdar. Allah uzaq eləsin, amin. Beləsi dünyanı da əldən verər, axirəti də. Açıq-aşkar ziyan budur, bu. O Allahı buraxıb, özünə nə bir zərər, nə də bir xeyir verən bütlərə tapınar. Haq yoldan azıb, uzaq düşmək də budur. Haq yoldan azıb, uzaq düşmək də budur. Deməli, bütlərə tapınmaq. Büt kim ola bilər? Nə ola bilər? Büt özümüzlə özümüzü bütləşdirə bilərik. Yəni, ilah, tanrı qəbul etdikdə, Allahdan başqa bir şeyləri, kəsləri, deməli, büt qəbul etmək, yəni ki, nəyisə, yaxud kimisə, nəfsini də ola bilər, əşyanı da, özünü də, kimisə də, belə, ölmüş adamları da, yəni, Allahdan başqa ilah yoxdur, Allahdan başqa tanrı yoxdur. Ona görə də o adamlar ki, Allaha şəklə ibadət edərlər, onlar Allahı buraxıb, özünə nə bir zərər, nə də xeyir verə bilən bütlərə tapınarlar. Haq yoldan azıb uzaq düşmək də budur. Əlbəttə, Allahdan başqa heç kəs, heç nə adama xeyir yaxud ziyan verə bilməz. Adamın öz əməlləridir özünə qalan və mükafatı yaxud cəzanı əbədi. Mən həmişə əbədini ürəyimdə yaşadıram, beynimdə canlandırıram ki, yəni, haqdır bu, əbədi olan cənnət və cəhənnəm. Onları bilmək, unutmamaq və Allahı da heç zaman unutmamaq. Allahımız buyurur ki, biz Quranı beləcə açıq-aşkar ayələr şəklində nazil etdik. Allah dilədiyini doğru yola müvəffəq edər. Quran açıq-aşkar bir kitabdır. Allah dilədiyini, yəni Allah dilədiyini, yəni Allah, necə deyim, Allah layiq olanı, yəni doğru yola yönəldər. Sağ olun, Allah amanında, inşallah yeni zikirlərdə görüşənə qədər. Sağ olun, əziz müsəlmanlar.